Yay mövsümü başlayar başlamaz insanlar istirahat edəcəkləri yerlərlə bağlı planlar qurur. Bəziləri büdcədən asılı olaraq yaşadığı ərazidə, bəziləri isə regionlarda istirahətə üstünlük verirlər. Xarici ölkələrə üz tutanlar da az deyil, əməkdaşlarımız bölgələrdəki istirahat mərkəzlərinin qiymətləri ilə maraqlanıb. Yay istirahatınızı harada keçirməyi düşünürsünüz? Öz yurdumda Tovuzda. Rayonda bizdə istirahat məkanları çoxdur, orada keçirməyi düşünürəm. Ölkədə olan istirahat zonası dünyanın heç bir yerində yoxdur. Mən Danisiyam. 47 dövlətdə olmuşam. Azərbaycanda olan harda var. Quba daha çox bəyənirəm. Bir də ki, ilerişə gedəcəyik inşallah. Ən çox getdiyim rayonlar yaxın rayonlardır. Quba, Qusar rayonlarıdır. Yəni gedib qalmırıq. Tezdən gedib axşam qayıdıq. Qiymətlər biraz bahadır, münasib olsa daha yaxşı olar. Biz də istəməsən ayda bir dəfə yox, 2-3 dəfə getmək olar. Sakinlər arasındakı sorğudan da göründüyü kimi vətəndaşlar ölkə daxil istirahətə üstünlük verirlər. Amma qiymətin bahalığı onları narahat edir. Turizm şirkətinin rəhbəri Anar Həsənov da qiymətlərin ötən illə müqayisədə 20-30% bahalaşdığını deyir. Sorğular əsasən şimal bölgəsinə, Nabran, Quba istiqamətinə, Cənub bölgəsində, Lənkəran, Lirik istiqamətində olur. Qəbələ regionu üzrə də sorğular daha çoxdur. Qiymətlər şimal bölgəsində oteldən asılıdır. Quba bölgəsində, misal üçün, otel var 200 əştada zeynə, 2 nəfərlik səhər yeməklə. Nabran bölgəsində var 169 zeynə, 2 nəfər üçün bildirir. Lerik bölgəsində deməli 160-170 azəndən başlayır. Yəni otellərin konsepsiyasından asılı olaraq deməli qiymət fərqli olur. Turizm eksperti Ceyhun Aşrov deyir ki, dünyada gedən qlobal bahalaşma turizm sektorundan da yan keçməyib. Xaricə səfər etmək əvvəlki illərlə müqayisədə daha baha başa gəlir. Ona görə də bütün ölkələrdəki turistlər daha çox daxili regiona yönələcək. Bölgələrdə otellərin yataq nömrələri və otellərin sayı tələbatı tam olaraq qarşılaya bilmir və bunun əsasında qiymətlərin yüksəlməyini görə bilirik. Bu da belə deyək də, daha pik mövsümdə olur ki və yaxud da bayram günləri, xüsusi tətil günləri olur ki, qeyri-iş günləri və axınlar xüsusən bölgələrə gedir. Lakin sevindirici hal odur ki, artıq biz daha çox müşahidə edirik ki, həmin istirahat bölgələrində daha çox evlər turistlərə təqdim olunur ki, bu evlərin qiymətləri otellə müqayisədə daha münasibdir. Ceyhun Aşrov onda qeyd etdi ki, kənd evlərinin sayı yetəri qədər deyil. Bu istiqamətdə işlər aparılmalı, kənd evlərinin sayı turistlərə cavab verəcək qədər artırılmalıdır.